Pedofillər axtalanacaq. Deputatlar uşaq zorlayanların kimyəvi kastrasiya edilməsi təklifini verib. Qazaxıstanlı deputatlar pedofillər üçün cərrahi kastrasiya tətbiq etməyi təklif ediblər. Parlamentin deputatı Elnur Beysenbayev bu barədə danışıb. Bu cəzanı doğru hesab etməyən deputatlar isə iki hissəyə ayrılıb. Bir qism iddia edib ki, pedofillər üçün kimyəvi axtalanma çox yüngül cəzadır. Çünki bu halın müalicəsi var. Onlar uşaq zorlayan və öldürənlərin ömürlük azadlıqdan məhrum edilməsini tələb edib. Digər qisim isə bu cəzanı qeyri-humanist, insanlığa qarşı cinayət hesab edir və uşaq zorakılarının və qatillərinin digər cinayətkarlar kimi azadlıqdan məhrum etmə ilə cəzalandırılmasını doğru hesab edir. Deputat Beysenbayev isə bildirib ki, uşaqları zorlayanları insan hesab etmir və ona görə də onların hüquqlarının pozulduğunu zənn etmir. Kimyavi axtalanma deyəndə, dərmanlar yolu ilə bəzi hormonların səviyyəsinin aşağı salınması, başqa sözlə cinsi həvəsin və imkanların öldürülməsindən söhbət gedir. Bu dərmanlarla yanaşı, seksual cinayətlərə meyilli olanların fantaziyalarını cilovlamaq üçün antidepressant dərmanlar da verilir. Moldova, Polşa, Rusiya, Cənubi Koreya və Birləşmiş Ştatlarında uşaqbazlıqda ittiham olunanlara qarşı məcburi qaydada kimyəvi axtalanma tətbiq edilir. Bir çox ölkədə isə bu metod cəza alanlara könüllü əsaslarla təklif olunur. Ancaq kimyəvi axtalanma bir dəfəlik deyil, illik müalicə təxminən adam başına 4500 dollara başa gəlir. Pedofiliya psixi xəstəlikdirmi? Əgər xəstəlikdirsə, nəyə görə bu insanlar cinayət məsuliyyətinə cəlb olunur? Bu barədə tibb elmləri doktoru, professor, psixiatr Zəfər Əliyev Səhiyyə televiziyasının xəbərlərinə açıqlama verib. Pedofiliya psixi pozuntudur. Beynəlxalq xəstəliklər təsnifatının 10-cu baxışında psixi pozuntu kimi qeyd olunur. Amma burada bir məqam var. Psixi pozuntu pedofiliya olan insanlar uşaqlara qarşı seksual xarakterli hərəkətlər törədəndə onlar cinayət məsuliyyətindən azad olunmur. Yəni o deməkdir ki, məndə psixi pozuntu var, mən cinayət məsuliyyətindən azad olunuram. Xeyr. Bu məhz həmin o pozuntudur ki, pedofiliya cinayət məsuliyyətindən azad etmir və eyni zamanda psixi pozuntu hesab olunur. Təbii ki, müxtəlif ölkələrdə müxtəlif cəzalar tətbiq olunur. Azərbaycanda belə tipli cinayətlər, belə növ cinayətlərə qarşı cəzalar sərtləşdirmək daha yaxşı olardı. Çünki təsəvvür edin ki, bu seksual xarakterli cinayətlərin qurbanları təsəvvür edin ki, ömür boyu həmin o psixoloji travmanı yaşayırlar. Misal kimi gətirə bilərəm, Katolik kilisədə baş verən hadisələr, orada da uşaqların üzərində seksual xarakterli zorakılıq olmuşdu, böyük bir rezonansa malik olmuşdu və həmin o qurbanlar böyüyəndən sonra öz acı və problemli psixoloji travma təsir nəticəsində olan həyatlarından bəhs edirlər. Müxtəlif çıxışlar olubdur. Qazaxıstanda isə bu qanun layihəsinə baxıldıqdan sonra senatorlar tərəfindən qanun layihəsinə edilən əlavələr Milli Məclisə göndərilib.